Peki təhlükəsizlik kəmərləri istifadə edənlərin sayında kəskin azalma var. Baş Dövlət Yol Polisi İdarəsi bununla bağlı sürücülərə ciddi xəbərdarlıq edib və 5 ay ərzində bu qaydanı pozanların statistik rəqəmlərini də açıqlayıb. Təhlükəsizlik kəmərini bağlamadan nəqliyyat vasitəsini idarə edən sürücülər 40 manat miqdarında, həmin avtomobillərdə gedən və təhlükəsizlik kəməri ilə təchiz olunmuş nəqliyyat vasitələrində kəməri bağlamadan gedən sərnişinlər isə 30 manat miqdarında cərimə olunurlar. Bu ilin əvvəlindən bugünə dək təhlükəsizlik kəmərini bağlamadan nəqliyyat vasitəsini idarə edən 96.500 sürücü barəsində inzibati xəta haqqında protokol tərtib edilib.